Bəzi mahnılar var ki, onlar həqiqətən də ürəkdən sevilir, əziz dostlar. Hər kəsi ürəkdən salamlayıram. Biz başqasına lağdıq. Mən ümumiyyətlə başqa cür bağışdırdım hər şeyi. Salamlayıram, bəli. Efirdə artıq mənəm, Seyran Babayev, İskəndəri. Siz bir neçə saatdir görürdünüz efirdə. Bəli, və efirdə idim mən də və anons da etmişdik. Biz yaxşıyıq. Hamını salamlayıram. Bütün dinləyiciləri, izləyiciləri, hər kəsi. Sənin kameran, bax, budur, bax, düzdür. Necəsiz? Yaxşı, gəl ilk olaraq dəqiqləşdirək, his və ya röya, necə? His adlandıraq, okey. Okay. Onda elə çıxır ki, indiyənə qədər kimlər röya deyə müraciət ediblərsə, onlar blacklistə gəlsin, daxil olurlar. Avtomatik olaraq. Yox, düşmürlər. Sadəcə də bu da əziyyət çəkirəm, bu adı brend eləmək istəyirəm, da röya yoxdur, ondan sonra röya adı ilə çıxardım da, elə his deyim. Okey, his adı brenddir, yoxsa hələ brendləşməyə doğru gedir? O yoldadır. Yoldadır. Nə vaxt, nə qədər vaxt lazımdır o yola gedib çatması üçün? Bilmirəm, amma çox uzun deyil məncə. Məncə də uzun deyil, yaxşıdır. Yəni, ən azından, əgər indidən biz bax bu haqda danışırıqsa, onu da vurğulayaq, o proyektlərdən biridir ki, internetdən avtomatik olaraq televiziyaya elə bir keçid etdi ki, heç bir qıcıq yaratmadı tamaşaçılarda və təsəvvür elə ki, elə ilk ifandır ki, biz sənin o ifandan tanış olduq, yəni sevdim ifası ilə və onu sadəcə biz təqdim etmişdik, heç demirdik ki, ay hissi gəl elə dərhal çağıraq, bunun üçün vaxt gözləyirdik ki, digər işləri gözləyə, baxaq görək his nə edəcək. Çünki elə insanlar var ki, yəni iki mahnı buraxır, YouTube-da partladır və sonra yəni yox olur, var elə insanlar. yəni yatır da, yəni başlayır yatmağa. Amma davamı gəldi və demək olar ki, gündəlik, əgər statistika çıxartsaq, yəni üzvə bunu tərif kimi deməyək, amma deməliyik, deməli ən çox istənilən ifaçılardan biri sənə hazırda. Biz bu münasibətlə səni təbrik edirik. Bəli, ən çox, yəni bizim, biz statistikanı nə ilə götürürük? Tamaşaçılarımızın mahnı istəklərinə uyğun təxmini bilirik ki, hansı ifaçı daha çox istənilir, mahnı hansı, daha çox hansı mahnı istənilir və s. Düzdür, yenə dedirəm, əvvəldə dediyim kimi bəzi mahnılar var ki, onları sadəcə sevdirirlər, necə deyərlər, yedirdirlər dinləyicilərlə, tamaşaçıları, amma eləsi var ki, həqiqətən də səmimidir. Yox, mən heç bir qəpi varsa... də o reklama pul qoymamışam, 16 milyona heç bir qəpi də pul qoymamışam. Bravo. Öz-özünə qalxıb. Öz-özünə qalxıb. Yes. Bu yaxşıdır. Gəl tanıyaq, pis. Yəni, ola bilər çox yerdə danışmışsan, ola bilər çox, mən birbaşa səndən danışıram icazə almadan da. Tam rahat. Onsuz İskəndər olsa da səndən danışır, ona görə istəyərdim ki, tam sərbəstlik yaradaq efirdə. Ola bilər danışmışsan, ola bilər öz haqqında məlumat vermişsən, iş haqqında məlumat vermişsən, amma burada mən ümid edirəm və əminəm ki, digər dost kanallarda demədiyin, ola bilər ağlına gəlməyib, yadına düşməyib. Deyəcək hansısa bir məlumatlar dinləyicilərinə. Çünki burada sırf melomanlardır deyə ola bilər ki, ola bilər deyə 100% sənin sırf dinləyicilərin hal-hazırda oturub baxırlar ki, indi nə öyrənəcəyik, nə biləcəyik və s. Tanıyaq hissi. İstərdim ki, istər qısa, istər ümumi məlumat verə bilərsən. Buyur. Adım Rüyadır. 25 yaşım var. 26 olacaq. Təbii halda. Yox, mən 20 arada belə 2-2 at belə tez-tez keçirəm. Aha, doğrudan. Aha, okey. Nə, belə başqa heç nə deyim, neft-qaz mühəndisliyini bitirmişəm. 2 ildə bu musiqi ilə məşğul oluram professional olaraq. Belə məncə. Amma belə başqa sual deyin, cavablayayım, yadıma gəlmir. Musiqiyə bax, İskəndər, buyur. Bir sənə bax marağıdır, bax, adətən bunu tamaşaçılar da soruşur. His, ola bilsin ki, bunu qəbul etməyəsən, amma bu sənin xarakterindən irəli gələn bir şeydir. Qapalı biraz insandır, çox qapalı bir insandır. Hisslə çox yaxşı münasibət qura bilərsən, danışa bilərsən, lakin sən başa düş ki, bu anda yəni hissin xüsusi bir çərçivəsi var ki, sən onun daxili dünyasına daxil ola bilməyəcəksən. Yəni bunu çox adam deyir və özü haqqında heç vaxt Instagramda demək olar ki, məlumat vermir. Ancaq hansısa bir rəfiqənin yanında oturur, stories çəkir, yenə yeməyi nə pişirmirsən və s. s. belə tipli bir şeyləri görürük. Yəni, nəyə görə? Bunun üçün bir hansısa, bəlkə sən xoşlamırsan, var, bəli, səbəbim var. Yəni, hissi yaxından tanımaq üçün gəri onun rəfiqəsi olasan, yoxsa necə? Gəri ona yemək pişirib, onu qonağa çağırsan, ən azından. Mən çox əslində səmimi insanam, hər kəsinlə sevirəm, mehriban olum, danışım, amma İskəndər demiş, çox yaxınımı bıraxmıram, bilmirəm niyə.
Ne bileyim, belki uşaqlı travmalarım var, herkesin bir problemi var. Olabilir. Belə yani, budur yani. Ama yaxşı bir xasiyyət, xüsusi insan. Uşaq... İnsanlara karşı travma var diye düşünürsen ona göre yakın bırakmırsan, yoksa necə? Ha da insanlara karşı olurlar. Yani belə deyək də, hiç sevmirəm bu sözü, ama deyəcəm, show biznesimizə hazırlığı gəlib. Çünki baxırsan, görürsən ki, bu keyfiyyətlər hardasa lazımdır. Yani show biznesdə bir insan kimi qalmaq üçün bu keyfiyyət insanlarda olmalıdır məncə. Yani indiki zamanda. Yani yaxın buraxmamaq məsələsi. Yani nə qədər yaxşı olsan da, bir əl yani uzaq saxlasan daha yaxşıdır. Musiqiyə maraq necə yarandı? Kim səni musiqiyə cəlb etdi? Bu studiyaya dəvət elədi, mahnı yazdı, hardan? Özüm, her şeyi özüm elədim. Özün, hamısını. Bir gün oturmuşdum, dedim, ay, yok, belə olmaz, mən nəsə eləməliyəm özümə. Çünki səndə nəsə var, özüm güzgüdə özümlə danışıram. Sonra dedim, aktris olum, gördüm, bizdə aktrisalıq istədiyim level'da deyil. Dedim, qoy öz işimi özüm yaradım. Səsim də var ki, 2010-11-ci illərdə qonşu kanalların birində televiziyada oxumuşam, mahnı müsabiqəsində. Dedim, qoy öz işimi özüm yaradım, öz dünyamı görsədim, kimsə obrazın rolunu oynamaqdan, aktrisa olmaqdan. Dedim, qılıç müğənnəl. Aktrisalardan və ya gileylənirsən, elə bir ki, aktrisalardan, yoxsa necə? Gileylənmirəm. Sadəcə bizdə o yoxdur da, o kino elə inkişaf eləmiyib məncə. Amma bəlkə indi inkişaf eləyirik. Baxmıram. Yəni, sadəcə sənin marağın yoxdur. Hədə yanı normal bir şeydir, mən də elə. Aktrisalığa marağım var amma. Var. Yəni, dəvət olub, yoxsa necə? Yox, olmayıb. Olma, amma istəyərdin olsun. Yaxşı bir keyfiyyətli iş olsa, why not? Hansı obrazı yaratmaq istəyərdin? Dəli bir dən obrazı yaradan. Ana Karenin tipli, yəni ən azından. Hə, dəli idi. Xəstə adam belə başdan qırışım. Yəni, hal-hazırda bizi izləyən ola bilər ki, serial rejissorları varsa. Ya, biz də istəmirəm serial. Kino, ancaq kino. Niyə, Netflix-də? Serialda bir obraz da ola bilər. Hədə, maraqlı bir obraz da ola bilər. Bizim seriallarda. Hədə, istəmirəm. Ne deyirlər? Netflix və yaxud da hansısa bir Hollywood tipli bir şeylərdə istəyirsən, ən azından. Bizdə çəkən var amma. Məsələn, Baku Media çox qəşən çəkir. Bax, onların işlərində sevə-sevə oynayaram. Belə yəni. Qısa metrajlı. Gözüm yüksəklərdə. Qısa metrajlı, yəni doğrudan həqiqətən, yəni işlər var, mükəmməl işlər var. Gəlin müdafiə eləyək biraz Azərbaycan filmini də. Yox, yaxşıdır deməzdim, yəni heç də yaxşı deyil, açıq deyim, yəni indi hal-hazırda. Lakin Netflix platforması indi bir film çəkilib Azərbaycanda, hətta o aktyorlardan biri də seçilib ki, o filmdə çəkiləcək Netflixdə. Yəni İndoneziya filmidir, lakin Bakıda çəkilir. Tam ətraflı bilmirəm, hələ o film çıxmayıb. Lakin yavaş-yavaş nəsə var. Bu nəsə var isə, davam eləsə, lap yaxşı ola bilər. Niyə də yox? Çünki vaxtı ilə Türkiyədə də belə güclü bir filmlər yox idi, amma indi mən deyəcəm, yenə Möhtəşəm Yüzyıl ilə müqayisə etsəm, yəni ən gəlirli filmlərdən biri sayılır. Sən ona son günlər baxırsan artıq. Təzdən baxıram. Baxırsan ona görə. Okey, düşündü ki, aktrisalıq sənin üçün hələ ki, outdadır, qalıb sadəcə kənardan, musiqi ilə məşğul olur. Sözləri kim yazır, musiqini kim yazır? Mən özün. Özüm yazmıram. Özün yazmırsan. Arada yazıram, belə qəribə bir şeylər çıxır. Alıram, hə. Alırsan. Yaxşı göz yazdığımı oxumuram. Niyə? Çünki belə qəribə pis yazıram, belə ki, yaza bilmirəm. Ola bilər, sənə elə gəlir ki, sən pis yazırsan. Yəni, mən dostlarım deyir, yaxşıdır, amma hit deyil, biraz üstündə işlədirlər. Amma o düşünmürsən ki, sənə daha yaxın olacaq və sən onu daha da yaxşı göstərəcəksən. Biraz bu işin içində olduqca, məlumatlarım artdıqca məncə yaza bilərəm yavaş-yavaş. Amma alıram hal-hazırda. Alırsan. Müxtəlif bəstəkarlardan. Kim yaxşı mahnı verdi ondan al. Bəstəkarlar kimi nəzərdə tutursun? Məsələn, Əslxanla üçümüz var, bilirsin. Miro ilə var, Abbas İsmail var. İndi MC Bass-dan tezə mahnı gəlir. Sonra kim var? MC Bass tanış gəlir. Cliffs var. Baba. Adı Babadır, hə. Mən onları belə deyəni, adını sadaladığın insanların əksəriyyətini... Yəni, ancaq YouTube-da izlədiyim vaxtı tanıyıram deyə şəxsi tanışdığım yoxdur. Onlara, ya, şəxsi tanışdığım məndə də yoxdur, YouTube-da görmüşəm işlərini. Səhv etmirəmsə, MC Bass-dan söhbət getirsə, Eon Liga var idi, orada da deyəsən iştirak edib, səhv etmirəmsə, bilmirəm. Mən də bilmirəm. Yalan deyəm. Səhv sala bilərəm, çünki belə bir layihə var idi o vaxt YouTube-da. Layihə var, amma olmamış kimi bir... Rəperdir.
Hepsi bas. Ha, hepsi okey. Bilirim, bilirim. Onda yine adamla danışırım. Olabilir. Herhalde, okey. Alırsan. Ben ümumiyyətlə əvvəldən elə bilirdim ki, mən yoxa, yəni daha doğrusu eşitdiyimə görə, bilmirəm bunu deyiblər ya yox, ki sən birinci Yastıxanın adını çəkdin deyə, deyirdilər ki, röya, daha doğrusu his, bir layihə olaraq Əslixanın bir layihəsidir. Xeyr, xeyr əsla. Yəni belə, yəni bu cür təqdim olunmuşdu kütləyə. Bəlkə onun yazdığı mahnı ilə tanıdım deyə elə fikirləşirlər. Amma yəni mahnını da mən seçmişəm, özüm ona yazmışam ki, mənə mahnı sat. Ondan əvvəldə 3 proyektim var idi. Az çox baxışım var idi. Belə. Sadəcə o bildi mənə nə vermək lazımdı. Yəni düzgün bəlkə də istiqamət verdi. Yəni belə deyək. Düzgün özü demişdi, dedi sən oxuduğun mahnılar o deyil. Yəni özünü sən özünü tapmamısan hələ. Mən sən dedi mahnı yaxşı mahnı verir. Hansı mahnını da özünü tapdın? İstəmirəm də. İstəmirəm də, hə, istəmirəm də. Yo, sevdim, mən deyərdim ki, sevdim də yaxşı. Sevdim də bəyənirəm, hə. Sevdim də yaxşı. Sevdim sonradan gələndir. Yo, ondan əvvəl birinci çıxdı. Ondan əvvəl, bəli, bəli. Artıq 3 milyona yaxın, 2-3 neçə milyondur. Onunla tanındı his, yəni tamaşaçılara. Bəli, bəli. Ondan sonra artıq istəmirəm gəldi, istəmirəm də bir partlayış oldu. Sadəcə bir bəzi işləri var ki, ola bilsin vaxt baxımından düzgün indi onu düzə bilməyəcəm. Orada deməli bir ifadə vardı, qorxuram ifası. Onu sildim YouTube. Onu gərək silməzdən olacaq. Onu da çox istəyirlər ha. Niyə bizdə var amma? Sən onları YouTube-dan silmişsən. Amma bizdə gedir. Biz yayımlayırıq. Yəni, mən biləyim, hə, silmişəm. Yəni bizdə siləyək, yoxsa necə? Yox, silməyin siz. Yəni, mən özüm silmişəm. Ne, ama, ya, hansı, nəyə görə sildin ki, okey? Nə var ki burada? Mən də onları arada bəyənirəm, sonra deyirəm, ha, bu nədir mən eləmişəm, sil. Özüm özümə deyirəm. Onda yəni bugün əgər deyək ki, his tanınır sa trenddədirsə, üstdən neçə il vaxt keçir deyək ki, bir müəyyən zirvəyə gəlib çatır. Bir gün yuxudan oyanır ki, nə var ya mən tanınmışam. Nə isə xoşuma gəlmir. Hər şey eləyərəm, istəyir. Eləyərəm 100%. Doğrudan. Yaxşı, onda yaxşı. Sənin üçün bu əziyyətin deyək ki, bu həyatın mənasını qoyaq bir kənara da. Deyək ki, əziyyətin mənası nədir? Sən nə üçün çalışırsan, kim üçün çalışırsan? Yəqin ki, o qərarı verəndə artıq bir yerə gəlib çatmış olacam. Artıq istədiklərimi almış olacam. Və nə bilim, mən biraz bu günümlə yaşayan insanam. Deyirəm, yaşadım da gördüm o həyatı. İndi başqa həyata keç. Yəni əzizimə deyərəm. Əgər sabah his hansısa bir fabrik müdiri olsa təəccüblənməyək də, yoxsa necə? Hə, ola bilər. Özdə nefti kimya sayəsində. Bir bax məsələ var ki, bunu da soruşacağam səndən. Bax, kliplərin statistikasını aparmışıq və daha çox hansı kliplərə baxışlar var. Yəni indi sayıram bu siyahıya düzgün deyil əlavə etmək, çünki təzə çıxıb. Amma yəni 3 günə 5 gün ərzində 350 mindir və bu ən çox baxışılan mahnımdır 5 gün ərzində. 5 gün ərzində. Biri var, deməli burada 1,3 milyon, sevdim 2,7 milyon, istəmirəm 16 milyon, kəpənəklər 1,3 milyon. Hansı kliplərin biri bax əmək və əziyyət və yazğın gəlir. Deyir ki, bu əslində bu qədər yığmamalı idi. Yəni daha çox yığmalı idi. Varmı elə mahnı? Yox, hamısı məncə haqqını verib. Haqqını verib. Hə, hamısı verib. Yəni bax misal üçün də mən görürəm ki, mən düşünürəm ki, ən azından biri var və sevdim 2,7 milyona layiq deyil, ondan daha çox layiqdir. Yəni bir sənə bunu hardan biz mən sadəcə analiz edirəm, çünki tamaşaçı onu gündəlik çox istəyib indiyə qədər. Yəni sayıram klipindən də qabaq. Yəni mən düşünürəm ki, 2,7 milyon və baxırsan görürsən ki, hansısa bir belə standart bir ifaçının bir mahnısı və belə yaxşı bir iş eyni qiymətləndirilir. Ola bilsin ki, Azərbaycanda YouTube kontentdə problemlər var. Varmı belə bir şeylər? Məncə yoxdur. Mən sadəcə, bax, nəyə görə bunu deyirəm? 8 milyon, 10 milyon da Azərbaycanda əhali. Bəzi kliplərə baxırsan ki, Azərbaycanda çəkilən kliplər 50 milyon, bilmirəm necə yığılır. Gələmə verir. Türkiyədə, Özbəkistan, Rusiyalar. Yəni, onlar var. Amma mən düşünürəm ki, Azərbaycan YouTube kontentində hələ də çox axsıyır. Yəni, qonşu ölkələri götürsək. Musiqi zövqü baxımından, yoxsa baxış sayı baxımından? Baxış sayından. Nəyə görə baxış sayı dedi də? Məncə yaxşıdır. Elə ifaçılar var ki, onlara bax dediyi kimi, həmin Özbəkistan, Qazaxıstan, İran, çox baxırlar. Oradan baxırlar deyə onlar o ifaçılardan söhbət gedirəm. Yəni,
Türk dilli insanlar da yani adeten. Türk dilinden de savayı söhbet o tarzda olan zövkden gelir de. Yani belli meselede bilirik söhbet kimden gelir, hansı ifaçlardan gelir. Ve onlar kimin için bunu okuyorlar? O hansı Kafkas'ın pop kralından gelir. Olabilir. Ama yani diye ki histe olan çerçeve təəssüf ki, hələ ki Azərbaycandan kənara çıxma yoxdur. Çıxıb. Demirəmin deməli gələn baxışın 40% Türkiyədən, Türklərdir. Türklərdir. Təəccüblü deyil, yəni ümumiyyətlə təəccüblü də əslində. Niyə? Çünki mən Azərbaycanca oxuram. Mən türk dilində oxumuram. Niyə? Hal-hazırda gəlin YouTube-a baxsaq, deyək ki, elə mahnılar var. Amma mənim tərzimdə yoxdur yəni o mahnı. Məsələ nədir? Mən niyə deyirəm? Bax misal üçün bu yaxınlarda deyək ki, mən artıq neçənci YouTube-da olan tanınmış bloqerlər mi deyim, var ki, artıq Azərbaycan ifaçılarının kliplərinə bir reaksiya çəkirlər. Və öz fikirlərini söyləyirlər. Yəni bu da bu insan da deyək ki, Türkiyədə öz ölkəsində tanınırsa, avtomatik bu tanıdır da. Düzdür, bəlli məsələdir ki, müəyyən ifaçılar var ki, onlar artıq dünyaca tanınmış ifaçılardır. Amma son baxdığım reaksiya pastorun çəkdiyi, Odin olan çəkdiyi yaşma klipindən gedir ki, bir neçə nəfər Türkiyədə çəkilib, reaksiya çəkilib. Deyək ki, elə biri sənin mahnına çəksə və digərlərini çəksə, artıq o kütlənin, o dinləyici tamaşaçılarının daha doğrusu istəsə fikri yönəlir Azərbaycan ifaçılarına. Amma Rusiyadan da artıq hardasa maraq var. O da ki, mən fikir verirəm ki, Rusiyadan daha çox maraq YouTube vasitəsilə yox, daha çox TikTok-dan gəlir. Bəli. Yəni, bilmirsənsə TikTok-un var. Var TikTok-un? Yox. Əslində var, ayam bağlıdır. Yəni, belə arada girəm, belə baxıb çıxıb. Demək olar, girmirəm. Bax, hal-hazırdakı vəziyyət onu göstərir ki, sən də TikTok-da biraz fəal olsan, deyək ki... Maraqsızdır axı. Ola bilər, sən buna iş kimi yanaşda, sən buna sadəcə bir əyləncə kimi yanaşmasan. Yəni, məsləhət vermək kimi çıxmasın, əstəğfurullah. Yəni, əgər buna iş kimi sırf yanaşsan, bəlkə də ondan daha çox xeyir qazana bilərsən. Ola bilər ki, TikTok-dan qazanc yoxdur, mən bilən, İskəndər. TikTok-dan qazanc maddi olaraq qazanc yoxdur deyə, YouTube-da yəni qazandığın kimi. Amma oradan yaxşı bir kütlə yığılır, PR olur. Özdə yığmaq da asandı. Təsəvvür eləyim, mən... Deməzdim asandı, orada biraz lotariyadır. Lotariyadır deməzdim. Mən yəni sadəcə özümə görə deyirəm. Ola bilsin ki, mən elə bir həssas mövzulara orada toxunmağa başladım. Düzdür, mən orada rəqs falan elə şey etmirəm. Yəni, informasiya paylaşıram. Amma, bax, Seyranla biraz öncə danışırdım ki, bir videom 80 min izləmə olub bu yaxınlarda. Və yəni sıfırdan TikTok-da mənim artıq 6 min abunəçim var. Yəni bu sıfırdan olan bir şeydir. Sadəcə dayanmamaq lazımdır məncə. Sıfır yıxsa belə yenə çəkmək lazımdır. Əsas da orada musiqilərdən istifadə etmək imkanı vardır ya. Yəni, ona görə də sən əgər rəsmi olaraq bunu paylaşsan, deyək ki, düzdür, rəsmi olaraq paylaşandan sonra hər kəs artıq səndən götürəcək. Yəni normalda bundan səmərəli istifadə etmək... TikTok sən nə qədər pul verir? Mənə? Heç nə. Mən misal üçün TikTok-da həddindən artıq yəni, aktiv deyiləm. Deyilsən. Deyiləm, yox. Nəyə görə aktiv ola bilərəm? Biz İskəndərlə müəyyən bir videolar çəkirik. Hansısa bir TikTok-da, Instagram-da qarşımıza çıxan videolara reaksiyalar çəkirik deyə. Ona görə də çox axtarıram orada maraqlı videoları deyə... Xaricdə var amma. Bizdə yoxdur TikTok-da maraqlı videolar. Var, var. Yox, var, var. Bizdə də var. Bizdə də var. Demirəm, yəni. Deyəm. Ən azından. Baxacam sənə, follow eləyəcəm. İskəndər. Hər halda bu sənin şəxsi işindi istəsən, yəni təbii ki, bunu edə bilərsən. Yəni. Əsas odur ki, YouTube-da var. YouTube-dan indi qazanc varsa, lap yaxşı. Yoxdursa, hər halda səni layihələrdə... YouTube-da qazancım var. Və karantinətər dolandım. Karantini bucu. Alqışlamam lazım. Yox, var elə bir şey. Amma indi biz çox şey danışdıq da, indi onlara qayıdacaq. Hansısa bir komanda ilə çalışırsan bu YouTube proyektində? Hal-hazırda Mikro ilə çalışıram. Mikro. Prometenin. Promete, okey. Əla. Və... Prometeyə mən salamlarımı çatdırıram. 3-4 il bundan öncə mən ondan xahiş eləmişdim ki, mənə geç saatı öyrətsin. Qardaşım... Onda yəqin bilmirdi. Yarım saata zəngiləşək, mən sənə başa saldım. 3 il Prometenin ümumiyyətlə reklam işləri də çox olur, yəni səs baxımından falan. Amma əsas məsələyə qayıdaq, yəni ən son klipin, yəni kəpənəklərdən birazdan danışacaq, sayıram. Yəni bəstəkar,
klip üzerindeki mişliyi vesaire. Çünkü en rengili ve maraqlı kliplerinden biri sayılır. İdea müəllifi özümə, yani idea her şey özümə məxsusdur. Söz musiqi Miro'ya aiddir. Miro kimdir? Yani... Miro o da rapperdir. Aha, rapperdir. Məşhurdur o da, yani Instagram, yani, YouTube'da yığıb baxış. Aha. Rejissorluğunu İsmail İsmailov edib. 19 yaş var ama çok bacarıqlı oğlandı. Klip çeken. Bəli. Yani ümumiyyətlə, hə, yani son zamanlar bax bu uşaqlardan biri de mənlə bir yerdə çalışır. Toğru. O da video çekir ve hatta keçən də demişdi ki, o da səni görmüşdü, söhbət edirdi. Yani 19-20 yaşlı uşaqlar artıq əsl klipmeykerləri belə geridə qoymağa başlayıb. İdeal yani, olaraq düz deyirsən. Çox yaxşı çəkirlər. Yani var. Yani Asılxanın çünki məncə burada biraz nə lazımdır? Biraz texniki baxımından imkanlı normal kompüter montaj eləmək üçün və əsas da zövq. Zövq. Əvvəl necə idi? Hardasa nəyisə imkanı var idi. Deyək ki, onu bölək 3 hissəyə də 100%-ın 70%-lı imkandır. Bu avadanlıq məsələsindən söhbət gedir. Qalan 20% gedirdi rejissorla, ümumiyyətlə rejissorla komandanın və neydi onun adı? Klipdə çəkilənin payına. Yani payına. Qalan 10%-da zövqsüz hissə çürdü montajın yəni üstünə deyək. Kaçuklar şey, falan her şey var idi. Ama indi tersi nedir? İndi məncə daha çok ideya ne kadar klipte büyük olsa da axırda yekunun montaj edir deyə montajorun yani işi mən düşünürüm ki bu kliplerde daha çok vacibdir. Biraz necə deyirlər, qığılcım deyirlər de o olmalıdır ki ondan sonra montaj zamanı bu həvəs gəlsin ki bak belə bir maraqlı bir iş təqdim eləsinlər. Hə, deyirsən ki 19-18 yaşlı var yaxşı yani, gənclər İşləyən var, uşaqlar. Yaxşı işlər təqdim edirlər. Və beləliklə dedin ki, klip çəkəcəm. Mən karantindən sonra. Gözləntilərin məncə müsbətdir hal-hazırda. Çünki 5 gün ərzində əgər 350 min yığılıbsa, onu da nəzərə alaq ki, Azərbaycanda 10 milyondan maksimum 5 milyonu, 6 milyonu YouTube'a daxil olub nəyəsə baxa bilir. Nəyə görə? Çünki məncə yaxşı nəticələrdir. Amma yəni sənin bu klipdə maksimum gözləntin nə qədərdir? Neçə milyon ola bilər? Yoxsa bunu proqnoz etmək çətindir. Yəni insan özü 5 milyon olsa yaxşıdır. Hə, yani, normaldır. Qədər. Amma kəpənəklərdən sən bu qədər gözləmirdin. Gözləmirdim 100%. Bu mahnı Abbas İsmail yazmışdı mənə. Gözləmirdim əslində o qədər. Yəni əlimdə idi mahnı, dedim elə əlimdə mahnı var, çıxarım onu. Belə. Amma indi daha qəşəng işlər gəlir. Gəlir. Album istəyirəm işləyim. Bir dənə türk dilində istəyirəm mahnı işləyəm. Çünki Türkiyədən çox yazırlar. Ha, istəyir, sadəcə experience kimi. Bir belə deyə, sınaq kimi. Hə, yəni... sınaq kimi. Hə, çıxardım, görək nə reaksiyon olacaq. Əgər dediyin kimi 40% səhv etmirəmsən belə dediyində. 40% Türkiyədən. Əgər 40% Türkiyədən varsa tək dinləyici, deməli, yəni istəyirlər də, istəyirlər ki. Yazırlar, türkçə yox. Abla, nə olur, türkçə yox. Sən nə deyirsən? Okey oldu. O TikTokda videoları. Nə eləyəcəm? Burak Qasanovdan işləyəcək. Hansı ki, 100 neçə milyonluq işlərin produkt menedjeridir. Özü ilə danışdıq. İndi onda da iş yığır bir proyekt görək necə olur. Mən təklif eləyirəm ki, indi hal-hazırda biz bu klipə dəfələrlə baxmışıq. Bir də baxaq. Hansına? Sonuncu hissin işinə sayıram. Ondan sonra yenidən qayıdaq. Okey. Çünki maraqlı klipdir və əziyyət çəkilibsə bir ən azı 2-3 dəfə göstərmək lazımdır. Baxaq, bərabər baxaq və dərhal sonra əziz dostlar efirimizə qayıdacaq və hal-hazırda efirdə deməli his və və əziz dostlar, qayıdırıq yenidən efirimizə his sayıram səsləndi hal-hazırda və fonda kəpənəklər səsləndir. Yəqin ki, birazdan yenə də onu səsləndirərik. Və maraqlı bir kompozisiya biz gördüyü bu klipdə. Sadəcə bir avtomobil və onun içində gözəl bir çəmənli və s. His dedik ki, bu mənim ideyamda, bu mənim düşündüyüm və mənim görmək, klipdə görmək istədiyim bir kadrlardır. Onun elə çıxır ki, klipin rejissoru qismən özünsən. Demək olar, amma İsmailin də haqqına girməyək, o da yəni çox çünki ikimizin də beyni eynidir, yəni baxış açısı eynidir deyə. O fikir deyirdi, mən fikir deyirdim, amma sırf o səhnələri, yəni ki mən demişdim maşın olsun, neon işıqlar içində bəlkə yaşıllıq bir şey eləyək. Belə. Amma İsmailin də haqqına girməyək, o çox şeydir. Yox, mən demədim ya haqqına girir. Yəni ki qismən, ya, qismən, qismən dedim, yəni. Axı qismən, qismən. Qismən hə. Qismən hə. Okay. Sual var əslində belə
elədir ki, bax bir məsələyə də toxunacağam. Sadəcə buna sənin adından cavab eşitmək istəyirik. Çox televiziya indi bizim həmkarlarımız, dostlarımız, prodüserlarımız bir şey söyləyir. Nəinki Asıxan haqqında his, digər yəni YouTube platformasında tanınıb televiziyaya çıxanlardan da söhbət gedir. Hı-hı. Yəni daha çox deyirlər ki, fək elə bir yoxdur, yəni yox, başqa şey deyəcəyik. Bir layihədə də gördük də, yəni Telekomun deyək ki, hə, yeri gəlmişkən o da var. Yeni rəfəsində. Bu yayılı bir şey əslində. Və elə bir biraz televiziyaya incimisiz. Yəni belə bir his var. Var mı belə bir his? Yoxsa yox. Nəyə görə mən izah eləyim? Ondan nəyə görə? Çünki vaxtı ilə əgər bir gənc televiziyada parlamaq üçün, yəni bu bizə aid deyil. Mən bunu tamamilə rahat deyə bilirəm. Çünki bizdə belə bir şeylər olmayıb. Amma digər televiziyada özüm şahidi olduğum bir məsələlər var. Gənc deyir ki, mən efirə çıxıb özümü göstərmək istəyirəm vaxtı ilə də. Qiymət verməyiblər. Deyiblər ki, yox, vaxt olanda səni çağırarıq. Amma indi hər şey o qədər əksinə olub ki, indi televiziya, yəni his, Asılxan, digər. Bax, belə istəyirlər. Bəli, edəyəndə onlar rahat deyirlər ki, yox, uşaqlar üzüllü sayın. Yəni, var belə bir his? Yox, mən ümumiyyətlə televiziya marağım olmayıb heç vaxt. Yəni, deməmişəm, mən televiziyada oxuyacam. Yox, səni demirəm, ümumiyyətlə deyirəm. Bax, elə gənclər var ki, onlar... Demək olar ki, indi biz onları televiziyada görmürük. Yox, YouTube-da görürük daha çox. Yəni, sən neyi nəzərə tutsan? Var belə bir şey? Bu fakt? Fakt. Uşaqların çoxu deyir ki, misal üçün, mən zəng eləyirəm, söhbət səndən getmir. Sadəcə, ümumiyyətlə deyirəm, yəni... Hə, zəng eləyib deyirlər ki, misal üçün, gəlsin, falan. Mən elə gəlir ki, his, ümumiyyətlə his bir neçə saniyəli, ümumiyyətlə mövzudan kənarlaşdırırsa. Həmən də olur, ey arada, gedirəm, zətəcdən gəlirəm. Fikri getdi, sən ayıldın ki, yəni, səndən deyirəm, hə, başa düşdür. Hə, yəni, belə bir şeylər var mı, ya yox mu? Yox, nə danışdıq biz? Yəni, televiziyada deyirəm arada incilisiz, yoxsa yox? Bu, inciməmişəm. Əksinə, mən hansı televiziyaya gediblər, hamısı xoş mənə rəftar ediblər və yaxud mən olmayanda belə rəqdırlar. Hə, yəni, heç bir inciliyim yoxdur. Belə hər şey əladır. Səbdən bu söhbəti bağlayıq. Təxmini başa düşdüm ki, vaxtı ilə, yəni, deyək ki, tanınmaq istəyənlərə efirlərin qapıları bağlıydısa, indi onlar YouTube-da, internetdə tanınırlar deyə televiziyalar onları dəvət edirlər. Rating orda, indi televiziyaya baxan yoxdur. Yəni, çox azdır, belə deyim indi, yəni, reallıq budur. Və televiziyaya baxdırmaq üçün də rating olan insanı gətirib qoymalısan görə, insanlar heç olsa biraz televiziyaya maraq olsun. Yəni, ona görə çağırırlar. Hər halda da. Başa düşdüm. Yaxşı. His deyək ki, logosu yaranma, logosu deyək, brendi daha doğrusu yaranma yarananda nə təkliflər var idi? Hansı variantlar var idi ki, onların arasında hissdə qaldın? Hissi yəni, seçdin, belə deyək. Sir var. Mən birinci sir seçmişdim. Mən siri daha çox bəyənirdim. Niyə? Yirdim, mən sirliyəm də biraz ona görə. Sirli indi hisslisən. İndi sir bir dənə qrup var idi Azərbaycanda. Var idi, bəli. Var idi, mənim yadımdadır. Ona görə biz dəyişdik adımızı. İndi də var da, yəni yoxsa yoxdur. İşləyirlər, bilmirəm, yəni fəaliyyət göstərdilər yoxsa. Var da, indi də var da o qrup. Sir qrupu. Var indi o qrup. Xəbərim yoxdur, okey. Ona görə məcbur dəyişəsi olduq adımı. Və S hərfi istəyirdi olsun, çünki Clevis-i tanıyırsak, Snapsna Beatmaker-dır. Aha, aha. O dedi ki, S hərfi mütləq olsun sənin adında, çünki deyir, S hərfi şuraltı insanlarda acılıq yaradan bir hərfdir. Ona görə S hərfi olsun, belə. Biz də dedik ki, nə ola bilər, sir də var idi, çevirdik hissə. Sonra deyirdim, ya his nədir, olmaz, axırda... O qədər öyrəşdin ki, artıq... Hə, indi normaldır, hissdir, ya, qəşən qatdı, xoşum gəlir. Brand olaraq? Bəyənirsən. Maraqlıdır. Maraqlıdır, hə. Emin nanında iş birliyin yenə də var. Var, var. Amma bax, his indi misal üçün, yəni öz auditoriyasını yığıb, yəni və o auditoriyaya görə nəsə çəkir. Öz janrında, yəni lider gedir də, yəni misal üçün. Bəs yaxşı, sənin tərzi... Alternativ yoxdur. Alternativ, bax, sən görürsən kimisə alternativ, yoxsa yox?
Yəni deyə bilərsən ki, yəni həqiqətən də mən və məndən də yanaşı. Orada kofe varsa kofe gətir. Ya mən kofe istəmirəm. Yuxum gəlir deyə. Mən baxıram. Məmrəyim sorardı birə. Yəni o feedback-i görmürəm. Biz sorardı. Məsələn dedim, mən baxıram ki, İskəndər sual verir, sən beysən. Mən onda çatır da. Yox, elə bir yuxulamış kimi olmuyor, ümumiyyə kofi var. Yəni, hə, varmı belə bir alternativ? Zarafat edirəm, hə. Ləmanda daşıva var, məsələn, bəyənirəm. Tanırsınız yəni. Köz, toz. Köz, hə, çox qızı çox bəyənirəm. Düşünürsən ki, bu alternativ, yəni, eyni tərz deyil? Yox, deyil, deyil. Eyni tərz yoxdur məndən bir oxuyan, görmürəm. Amma belə gənclərdən qızlar ləmanı bəyənirəm. Amma indi yoxdur ləmanda daşıva. Yəni karantin oldu da ona görə. Karantinləman yaxın dostumuz da. Yəni Ləman çox yaxşıdır münasibətimiz. Yəni sabah Ləman bir palçıq atdı bir mahnı çıxartsa təəccüb. Yəni yox, onu yüklü. Yox, su sonra palçıqdır. Yox, var da yəni belə bir şeylər, amma Ləman da indi yoxdur. Yəni onun axırıncı dəfə buraxdığı mahnı iyunda oldu. Və salam, indiyənə qədər yoxdur heç bir təzə işi. Yox, var. Nəsə Azərbaycana aid bu yaxınlarda mahnı çıxarıb. Hə, o mən görməmişəm. Mən də görməmişəm deyə yalan deməyəcəm. Hə, istəyirəm mən görsün. Aha. Ləman, gəlin baxaq. Yəni Ləmanda deyir, tək deyiləm. Köz. Eybətə. Eybətən deyil. Yo, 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 yo. Köz, toz, bir də tək deyiləm. Bax bu ifadə 3 mahnı var. Tək deyiləm daha öncə çəkilib, ondan sonra Səfət Pirəmsə toz çəkildi və sonuncu da köz. Qayıdıram var, bir ay əvvəl çəkilib, amma 14 min baxışı var və klipi yoxdur bu mahnının. Yəni bizə də biraz çətin olur da audio versiyada nəsə olanda. Hə, yəni çətin olur, amma Ləmana uğurlar arzu edək. Biz ondan işlər gözləyirik, əksinə ona görə sevinirik. Yəni yeni bir işlər görəndə. Başqa kimi qulansa bilərsən, kimi dinləyə bilərsən? Mən hər kəsi dinləyirəm. Yəni kim təzə mahnı çıxartdı? Yəni playlistimdə heç kim yoxdur əslində. Yəni ümumiyyət playlistim yoxdur. YouTube-da qarşına kim çıxdı, rahatlıqla qulansa bilərsən. Dinləyirəm kim təzə mahnı çıxartdı. Hamısını baxıram, kimlə işləyirlər, neynirlər, neynəmək istəyirlər. Tanınmış simalardan, kimlərdənsə duet təklifi olub, yoxsa necə? Olub. Amma sən deməyim də. Demə, yox, o sənin ixtiyarındır. Olub. Biri ilə olmadı, təbii ki. Niyə? Yəni tutmadın. Sən istəmədin, yoxsa düşündün ki, bu maraqsız layihə olacaq, uyğun olmayacaq, yoxsa necə? Əslində istəmirdim, nəsə olmadı. Amma indi var, təklif var, olacaq. Olacaq. 100%. Yenə də bu rap, bu başqa rapdən söhbətdir. Ha, maraqlıdır. Maraqlıdır, maraqlıdır. Yəni maraqlıdır bu buhar. Bu bilmirəm məndə. Yəni yaxşı bir iş olacaq. Ulduzlardan olacaq, amma burada bir məsələ var da. Yəni baxırsan görürsən ki, əgər misal üçün sənə yaxınlaşıb deyirlər ki, yəni mən lap müğənni kimi danışdım. Yəni deyirlər, "Olar sizlə duet oxuyaq." Sən yox deyirsənsə, sən avtomatik pis insan olursan. Yəni o deyil də. Yəni insan sadəcə düşünür ki, biz bir yerdə tutmayacağıq. O insan sadəcə mənə görə bir ad qazanacaq, hardasa qalxacaq, amma mən əksinə düşəcəm. Yəni demirik ya, o insan pis insandır və yaxud da onun sənəti zəifdir. Amma yəni yox deyəndə Azərbaycanda belə bir şeylər var ki, yox, o mənə yoxdur deyə, o pis insandır. Yəni o Allah pis yaradır. Kiminlə duet oxumaq istəyərdin misal üçün? Bizdən Zamiq ola bilər məsələn. Mən elə istəyirdim belə deyəcəksən sonra. Var Zamiqə təklif olunur mu? Yox, heç nə. Bir əlaqə yoxdur. Yox, yox, yox. Okay. Sadəcə, yəni nə vaxtsa olsa maraqlı məncə bir şey ola bilər. Biz azdan çoxdan xəbər çatdırarıq, problem deyil, əgər istəsəz. Yox. İstəmirəm. Yox, yox. Mən Zamiq ilə duet oxumaq istəyirəm. Xəbər çatdırarım. Yox, yox, istəmirəm. Yox, deyirəm ki, elə olmasın da. Necə olsun? Mənim əlimdə nə vaxt yaxşı bir dənə proyekt olar, mən deyərəm, bu ikimizdi idi, mən özüm qeyb onu deyərəm, yəni çirəz-çirəz lazımdır ki, Bakı balaca şəhərdir qeyb özüm deyər. Elbiz Azbor Kapan, mən lazım olsa... Niyə zoy paxıtka? Mən lazım olsa, bir dənə bilərəm ki, bomba proyektim var, Bakı balaca şəhərdir verən də problem deyil. Sonra kim var, misal üçün? Bilmədim, yox, yoxdur başqa məncə. Ağlıma gəlmir yəni. Amma istedadlı, yəni bəyəndiklərim çoxdur.
Ama var duyetim de. İndiyene kadar Aslıhan'la duyetim var. Bir tane Aslıhan'la var. Bu ne iş? Bu sahede de. Bu, yani Aslıhan'la veya bu... Hadi Kamanda'ydı. Kamanda'yla rahatlıkla duyet edebilirsiniz. Bu sizin özelliğinizde. Ama riskli de. Yani kimdense duyet etmeye de riskli. Yani sen tesevvür ile öz janrından çıkırsan, düşüysen neutral bir zona ya. Dimezdim. Bence bak hele dediğin kimi Zamik'le inşallah ki duet alınsa. Aha. Niye de geleceğde. Yok? Zamik. İzleri de paylaştırırız. Ben inanmıyorum ki ben Zamik'in yerine karar verebilmerim, danışabilmerim tabii ki. Ben bir dinleyici kimi ve bir televizyada çalışan insan kimi ben daha da bunun tarafındayım ki maraklı bir layihe ortaya çıkacak. Çünkü Zamik de çok zövklü ve çok geniş düşünen bir insan ve ifaçıdır diye eminim ki öz fikirlerini, öz tekliflerini ireli süreceği ve inanmıyorum ki seni öz tərzindən çıxardacaq. Daha da maraqlı bir neysə bir tanım alınacaq. Mən razıyam. Eşad Xosu ilə məsələn oxuyub. Eşad Xosu öz tərzində zamin göstərir. Aslında onun düzgün bütün duetin maraqı onu... odur da. Yəni hər öz tərzində. Eşad Xosu da sırf rapdir deyə. Səndə hardasa biraz izümün musiqiliyi də vardı deyə. Aysa ona görə mən... Ya, onu da bilsin o da çıxmayıb öz tərzindən. Hər öz tərzini göstərir. Yəni rapper hara təhansa tərzə çıxacaq. Muğamat oxumayacaq. Yəni hər şey ola bilərdi həyatda. Rap ifaçısın. Ola bilər də yani. Elə insanlar var. Yani dünyada misal gətirmək olar ki, onlar var elə bir şeylər ki, yani baxsan görsən ki, bu insan əvvəl rap rap də yani trap R&B-yə keçidlər, yani elə. Hamaynova əslində əvvəl rap idi də onlarda. Yani sonra başladılar. Davay aktiv Pridu, Priyatkim, Riyatki falan 5 pekan. Yox, onlar elə ki, oradan rapdən musiqiyə keçmək daha asandır da. Yani mən nəyinə nəyi müqayisə elədim. Okay, deyək ki, Zamik başqa və salam dedi. Məncə yoxdur. Var yani indi aklıma gelmir. Var ama aklına gelmir. Ya da var demeyi istemirsen. Yo aklıma gelmir. Tesevvirsen gedi bebe. Ayda ben niye bunu demedim? Ay sen yere yerde. Yatana yakın birden durur ki ayda onu demeliydim. Gel sesle gönderim. Gel sesle gönderim ki yani. Bunu da var eliyin. Montaj eliyer sizden. Herhalde ben ümit edirəm ve eminim ki eğer doğrudan da düşündüğüm kimi yani senin komandan var yani en azı komandalıqdan savayı senin bu insanlar eminim ki çevrende olan dostlardır. Dost. Ve bu insanlar geri gelmişken öz işinde peşekar insanlardır. Hal-hazır da öz sahədə dikte edən insanlardır. Yəni lazımı qədər öz sözlərini artıq yəni deyiblər, yedirdiblər və yaxşı bir işlər təqdim edirlər. Və sənin hardasa bu məqamda sözün yaxşı mənasında bəxtin gətirib ki, hal-hazırda bu insan sağlam insanlardan söhbət gedir. Sənin ətrafındadır. Rahatlıqla 2 dəqiqəyə düşündüyüm bir işi yarada bilərlər. Bilmirəm onlarla dediyim insanlarla çalışmaq nə qədər asan və ya çətindir. Öz asanlığı var, çətinliyi var. Asanlığı bu insanların ətrafında olmağıdır. Çətinliyi ola bilər ki işin gedişatındadır. Nəyisə edirlər xoşlarına gəlmir və ya sənin xoşuna gəlmir. Yekunda əsas təbii ki dadlı alınan bir məhsul ortaya çıxır və yenə də deyirəm, əminəm ki bu insanlarla, üstəlik Zamiqin də yəqin ki müəyyən komandası var ki onların da təklifləri olandan sonra söhbətin də sırf Zamiqdən getdisə maraqlı bir iş ola bilər hər halda. Olmaya da bilər. Olsa daha yaxşı olar da. Niyə də yox? Əslində mən çox istəyərdim. Ortada heç nə yoxdur ya. Ona görə olsun da, olsun da, niyə olmasın ki? Biz danışdıqca bəlkə doğrudan da deyən biricəyə gələr. Bunu danışıb, buna danışıb inanmaq lazımdır ki, bir bəlkə bir motivasiya gələr sənə. Düşünərsən ki, doğrudan da gedin bir. Əlimdə indi fərqi çoxdur. Ona görə çox da fikirləşmirəm. Bəlli məsələdir ki, layihələr çox olur. Onların bəziləri hətta yazılır, sonra silinir. Necə ki dediyin kimi klipi silmisən, nəsə xoşuna gəlmirsən. Amma his fan saxlayıb onu. YouTube-da görürəm onu tez. Amma əsas məsələlərdən indi biri hissin gələcək layihələridir. Yəni nəsə ipucu kimi var da deyir. Yox, var, amma yan demədi. Yəni bəlkə deyəcək ki, mən alpinist kimi çıxıb dağdan tullanıb mahnı oxuyacağam. Yəni onu soruşmaq lazımdır. Yəni əsas albomdur, gözlənilir. Hə, albom var, çünki mahnı bazam azdır. Və konsertlərə çağırırlar, tədbirlərə çağıranda çox mahnım yoxdur deyə 5-10 dəqiqə oxuyub çıxıram. Mən də istəyirəm çox qalım səhnədə. Ona görə mahnı albom kimi çıxaram ki, mahnılarım çox. Amma onun da dadı var da. Yəni mən düşünürəm ki, onun da dadı var ki, müğənni çıxsın, 5 dəqiqə, 10 dəqiqə əməlli başlı olsun səhnəni partlatsın. Yoxsa elə müğənnilər var ki, mən üzr istəyirəm onu bu deyəcəm. Seyranla bir konsert aparırdıq. Çox dünya məşhur. Dünya deməzdim, Avropada məşhur olan bir ifaçının konserti idi yayda. Yəni adını da çəkə bilərəm, problem deyil. Papito, Sia. Sia.
10 konsert nə aparırıq? Mən sizə deyim. Birinci mahnısı oldu Papiton. İkinci mahnısı oldu Papito'nun arabesk versiyası. Üçüncü mahnısı oldu Papito remix versiyası. Dördüncü mahnısı oldu Papito. Beşinci mahnısı oldu biz. Hamı bir yerde Papito okudu. Biz sadece orada Papito'nu təqdim edirdik. Bir başka bir şey olmadı. Ama görürsən hissin 5-6 yaxşı keyfiyyatlı mahnısı var ki. Biz dəvət eləmişdik Yeni İl ərəfəsində. Yeri gəlmişkən təşəkkürümü bildirirəm ki gəldin. Gələnim inşallah. Mən ümid edirəm ki sən o ifaçılardan olmayacaqsan ki, 1-2 ildə sonra daha da öz yerini möhkəm edib və ondan sonra dəvət edən zamanı hə deyib gəlməyənlərdən olmayacaqsan. Mən buna ümid edirəm. Çünki bir neçə başa çıxmadı. Başa çıxdım. Bilmirəm nə deyib. Ya, mən nəyə görə nəzər etdim? Yox, hə deyib gəlmək yoxdur. Mən əslində söhbə səndən getmirəm. Mən kiməsə söz attım. Hə, biləm, onu hiss elədim. Fikirləşirəm görsün kim edir söz. Bir deyil, iki deyil. Ona görə mən ümid edirəm ki, bu cür olmayacaq. Hər halda söhbət ondan getmir. Bizi qoyaq bir kənara. Hər kəs çalışır özünə görə. Bəlli məsələdir. Öz dinləyicisi üçün. Bəlkə də sən burdan çıxandan sonra deyəcəksən ki, mənə lazım idi bu. Misal üçün deyirəm, mən bura nəyə görə gəldim? Mənə lazım, mənə gedim öz mahnılarımı oxuyum və s. Elə ifaçı var ki, deyim ki, o insan efirə çıxıb danışmasa, misal üçün, daha yaxşıdır nəinki mahnı oxusa. Öz obrazındır, olsun da. Yəni bu sənin obrazındır. Sən vacib deyir ki, konservatoriyamı bitirmiş bir bilirsiniz necədir? Mənim musiqi çalar varımda. Elə danışmasan, yəni amma lazım deyil də. Yəni o öz obrazıdır da. Yəni öz obrazı öz həyatıdır. Elə bir ifaçı da var ki, olub belə bir şey. 45 dəqiqəlik çəkilişin, 45 dəqiqəlik çəkilişin mən danışıram Next-in vaxtlarından daha çox 2010-dan o ərəfədən danışıram. Mənim yadımda qalan bir dənə salam, əziz tamaşaçılar. Bugün bizim efirimizin qonağı Flankestdir. Verilişin axırına qədər belə oturmuşam. Ayala, bu nə vaxt yanacaq? Mən də onda təzəyəm, yeniyəm. Bu insan da var artıq. Yəni, ən azından əməkdar var. Sən yalan bilmirəm, onda əməkdar var idi ya. Yox, danışır. Diyana da bilmirsən. Deyirsən ki, ənin də davamını gətirir deyə. Deyirsən ki, fırladırdı nə tərə o sözü. Yox, bilirəm. Məndə də eyni şey zarada olmuşdu. Özü açıq aydın bir. Hə, yəni o deyil də. Ondansa qısa cavab. Baby face kimi hiss edirdim. Bəli, bəlkə gələcəkdə tamamilə başqa bir hissi görə bilərikmi? Yoxsa jandr etibarı ilə, ümumiyyətlə həyat tərzi ilə və ümumiyyətlə saç tərzi ilə his eyni olacaq? Yəni necə eyni olacaq? Deyəcəksən ki, axı mən saçımı rəngləmişəm. Yox, söhbət ondan getmir. Qeyri-adi və maraqlı. Yəni ola bilsin ki sabah, yəni normaldır da. Yəni uzun saç, tamamilə başqa bir his. 2 gün sonra gedir evə, başlayır oradan deyir, Aslıxanı ki, ritim ver. İstəmir. Səni daha görmək. Kim dedi ki, sən geri dön gəl. Dəyişiklik eləməyi sevirəm. Yəni, saçımı dəyişərəm, tərzimi dəyişə bilərəm. Amma yəni his kimi qalacaqsın. Hə, amma dəyişiklik eləməyi sevirəm və həmişə bu fikirləri açıqam. Yəni, bir kompleksim yoxdur. Deyandıranım da yoxdur. Deyandır məni. Yəni də ailəmdə, qardaşım zadım demir də, onlar dilərə əylənir. Yəni dəstəkləyirlər ən azından. Və pul baxımından, bax YouTube baxımından biz qiymətləndirmədən danışdıq. Amma bir məsələ var ki, his Azərbaycanda YouTube-dan real pul qazanmaq var ya, yox? Didi də. Yox, var. Yəni qazana bilər. Amma baxır necə, 5 dolar da ola bilər, 10 dolar da ola bilər, 15 dolar da ola bilər. Biz demirik qiymətlə. Yox, ümumiyyətlə maraqlıdır. Mən nəyə görə bunu soruşdumsa, bu elə insan, bizim bir tamaşaçımız var. Ukrayna səfirliyində, Azərbaycanda yerləşən Ukrayna səfirliyində o ifaçıdır. Ukrayn dilində qəşəng oxuyur, hətta videoları da göndərib belə, yəni. Baxırsan, görsən ki, çox gözəl səsi var. Amma mən ona təklif elədim ki, yəni YouTube-da nəsə elə də, yəni bir işivi göstər, coverlər yazdır. YouTube-da elə bunu deyir ki, axı Azərbaycanda YouTube-dan qazanmaq olmur. Ona görə mən səndən bu sualı verdim. 16 milyona görə indi 16
demeyeyim, 23 milyona göre yaxşı kazanmışam məncə. Yani en azından 4 nömrəli bir rəqəm vardı, 4 rəqəmli daha doğrusu. 100% evet. Yaxşıdır, yaxşıdır. Dolarla da, lap yaxşı. Biz arzu edirik ki, hissin o kadar çok geliri olsun ki, yani biz onu sayı bitirə bilməyək. Bu yaxşıdır əslində. Nəhayət ki, yani YouTube'lu düzgün istifadə edən bir insanlar var. Nəyə görə bunu deyirəm? Çünki Instagram'da da belə bir səndə bir funksiya var ki, yani keçən ve analiz edirik uşaqlarla, sənin Instagram profilində nə xoşuma gəlir? Yani nəsə his paylaşır, düzdür. İzləyicisi, demiyorum ki, 1 milyondur. 70 minindir ama like ve comment ve baxış reallığı gösterir ki 70 mindir. Yani bu benim öz 70 minimdir. Necə ki 1 milyon hansı bir şekilde paylaşır, xüsusilə də reklam. Yani baxırsan ki, görürsən ki bir insanda 1 milyon izleyicisi var. Nəsə paylaşır, misal üçün hansısa bir mebel salonunu. 2000-3000 like. Maksimum baxış gəlir. Yani baxış başa düşürsən ki, yoxdur belə bir şeyler. Yani yavaş yavaş. İnsanın her şeyden haberi var. Bütün musiqidən, YouTube'dan, like'lardan, komentlerden bir oturup bekedamızla analiz edirik. Yani Azerbaycan'da bir de görürsün. Ben 100% söylüyorum. Ben de onu deyirəm de. Yani. Ama bak mənə marağıdır. İndi 5 Azerbaycan mahnısı seslendirsək. Onda bir analiz. Onda komentlere falan hassas yanaşarsan. Pozursan? Yok, baxırdım. Pozmursan? Pozmuram. Çünkü ben bugün istedim, baxım görüm. Baxmıram indi. En YouTube'dan söhbət gedir klipin altında. Yani en qeyri-adi bir koment tapım. Tez-tez baxıram, sonra... Sonra görsən ki, çatdırmırsan. Çok olur, çünkü her videoya göre öz koment gelir, karışır, önce baxmır. Yani baxma istedim ki, en qeyri-adi veya da belə deyək də, haradasa bir, nəsə bir söz varsa biz onu tapaq və sənə göstərək tapa bilmədim. Bir koment gözümə dəydi ki, orada deyilir ki, hissin tərzi çox maraqlıdır. Amma bir şeyi mən başa düşə bilmirəm ki, nəyə görə Instagramda klipi çıxmamışdan öncə klipin görüntülərini təqdim edir. Elə bir şey var ya, yoxdur. Mən görməmişdim, düzdür, teaser kimi təqdim edir. Hə, onu deyirlər. Düz deyirlər əslində. Mən də arada olur, deyirəm, mahnı çıxmamış, belə həvəslənirəm, deyirəm, qulaşsınlar, görüm nə reaksiyon gələcək. Qoyuram, elə bir dəfə olub ama, mən də sevmirəm əslində. Xoşum gəlir ki, birdən çıxarım, birdən görsünlər. Nəyə görə, amma belə baxanda statistika onu göstərir ki, tanımış simalar var ki, onlar sadəcə studiya zamanında çəkilən videoları belə, yəni daha çox izlənir, nəinki klip özü, çünki orada daha çox zəhmət var, necə deyim, bir maraq var, səmimiliyi var. Klip qurulma bir senaryo var. Bəlli məsələdir. Amma orada insan öz emosiyalarını... Bir de mən onu bəyənmirəm, Seyran. Emosiya təsirini çatdırır. Bir de onu mən bəyənmirəm ki, bir ifaçı tək Azərbaycandan söhbət getmir. Təsəvvür elin ki, bir mahnı bıraxır YouTube'da. Ondan sonra onun klipi çıxır və onu da təqdim eləyir. Yəni, yani bunu eləyə bilirsənsə bir yerdə eləsən, daha yaxşıdır. Yəni kliplə mahnı. Yoxsa baxsan ki, sözlər, liriks yazılırsa... Əgər birinci düşünür ki, bu mahnıya baxım da seviləcək ya yox, bəlkə sevilməyəcək, boş-boş niyə pul bıraxır. O mənə biraz... Çatmır, yani açıq deyim. Əvvəlcədən, yani. Yani, əgər buraxırsa, əgər bu mahnının 100% klipi olacaqsa, yani sən bilirsən də, yani sənin gəlirindən asılıdır. Sən onu paylaşırsansa, elə paylaş klipindən bir yerdə. Görürsən ki, birinci liriks üstündən 5 gün keçir klip. Hə, onu mən də sevmirəm. Mən də sevmirəm. Yani Eva Max'a baxırsan, misal üçün. Balıq da, bitti də. Mən hissim indi obrazını almışam burada. Yani onun əvəzini, yani onu müdafiə edirəm də, en azından. Yo, düz deyir. Yani düzdür. Əslində elə bir şeyler mən bəyənmirəm. Ama dünyada var o. Albom kimi mahnından çıxarır. Ha, Lady Gaga. 3 gün əvvəl Katy Perry ölür elə şey üçün. Hara baxsan, onun bütün mahnıları ilk öncə... Ölür, evet. Mahnın, özə bir sənəcə klipdir də, əməli başda. Yani sözlər yazılır, falan hərəkət nəsə gedir. Sonra official klip. Nə lazımdır bu 3 gündən sonra? Onlar tanınmış simalardır, dünyaca tanınmış. Pul onlarda nə qədər istəsən, en qədər. O düzdür. Kanam da var, onlarda. Əlbəttə kanam da var. Biz yazdıqlar özümüz. Buna yazıram, buna yazıram, oraya gedirəm, buraya edirəm. Bizdə komanda yoxdur ki. Yox, səndə komanda var. Səndə dostlardan ibarət olan komandadır. Bəlli yok, məsələdir. Yenə də əziyyətin yükün əsas hissəsi sənə düşür. O bəlli məsələdir. Yəni bu işin əks tərəfini, yəni bunu ən azı mən bilirəm, mən görmüşəm deyə nə əziyyətdir. Yəni elə bir məqam olub ki, yenə də mən Next-dən danışım. Elə bir məqam olub ki, studiya zaman, studiyada yazdığımız zaman elə bir şərait olub ki, kənardan baxan deyəcək ki, bunlar keyfdədilər. Və ya elə bir məqam olub ki, kənardan deyən deyəcək ki, bu bütün gün orada burada istirahətdədir.
kefdədir və s. Halbuki onun işin o əks tərəfi var da, saatlarla studiyadasan, neysə alınmır. Bəzən elə olur ki, bir nəfər deyil də, yəni 4-5 nəfərin sözü çəp gəlir. O ümumiyyətlə söz çəp gəlir və ümumiyyətlə bütün layihə silinir. Necədir? Yəni səs rejissorun beyni çönür, bütün layihəni silir, deyir mən yazmıram. Gedin harda istəyirsiniz yazdırın. Sonra yenə də Seyran xoda düşür, başvalarım, qurban olun. Mənim mahnım var idi, onu bəyənirdim onu. Hansı? Hansını? Ən məşhur hansı? Mənim mahnımı. Şəxsi, yoxsa next topundan? Next. Söhbət lirikadan gedir, yoxsa ritmik mahnından gedir? Ritmikdir deyəsən. Mənim? 2012 və o vaxtların mahnısı idi. O, bir dəqiqə. Magnet. Adı yadından çıxdı. Magnet, adı yadından. Axırıncı mənim çəkdiyim mənə güvəndir. Yox, o deyil, 2012. Çoxdan. Placing, bəlkə ingilis dilində, yoxsa necə? Yəni, o da 2012 deyil. Azərbaycanca. 2014-dür o. Budur. Deyəsən, bundan başqa nə var? Bundan başqa... Elə bir gəlib restoranda menüyə baxır. Menüyün açıb, bundan başqa nə var? Bundan başqa nə var menüdə? Yox ki, bir dəqiqə, həzin musiqi qoyaq. Ha, doğdur. Məşət qayğıları bəyənirsən. Çox bəyənirəm. Hiss ya, verilişin elə bir sonunda yavaş-yavaş biz yəni onu yəni normal bir şey idi də. Amma bax mən istədim onu soruşum. Yəni gündəmi izləyirdi Azərbaycanlılardan. İndi biz sənə əgər 5 ifaçının mahnısını efirdə versək, sən tapa bilərsən mi bu hansı ifaçılardır ya yox? Azərbaycandan söhbət gedir. Hə, Azərbaycandan. Bəlkə yoxlayaq. Yoxlayaq. Gəl onda mən mən sənə yazacağam bura. Yaz. Mən deyirəm axı hər kəsi izləyirəm. Hə, indi gəl baxaq. Onda gəl belə eləyək. Amma yəni top olmayacaq da, amma tanınır. Hə, yaxşı. Aha. Seyrana yazmaqdan elə umğəniyə yaz. Yeri gəlmişkən söhbət sevgidən gedir mahnısından gedirsə bir məqam da istərdim toxunum ki mən bu mahnını vaxtilə ifa edəndə paylaşanda YouTube-da daha çox yox, bizdə efirdə yayımlananda klip falan yox idi, indi də yoxdur belə baxanda, o vaxt sadəcə Balqaristana gedəndə otelin həyətində bu video çağ çəkilmişdi deyə o vaxtı deməli bu mahnını dinləyən və çox mahnını çox sevən mənim həyat yoldaşım bilmirdi ki, heç bu mahnını mən oxuyuram. Mən oxuyuram, bəli. Sonra nədənsə, haradansa oradan buradan araşdırdı, tapdı və mahnını tapdı. Üç dənəsini yazdım. İkisini özünə əlavə elə. Yəni, gəl belə bir... Yazdın mənə? Hə, yazdım WhatsApp-a. Yazdım. Gör necə sərbəsə. Biləcək. Məncə, baxaq da yoxuyam. Mən marağıdır. Bax, his gündəmi Azərbaycan ifaçılardan izləyir ya yox? Okey. Birinci mahnı. Birinci mahnı. Yaxşı bir dəqiqə. Vecmədin. Sonra. Bunu da Miro yazıb. Sayıramı yazan. Amma onun ikinci mahnısı bilirsiniz də. Yəni, dostumuz da o, heç o sözsüz. Hansı? Onun ikinci mahnısı bu yaxınlarda çıxdı. Fəridin. Fərid dostumuzdur. Yeri gəlmişkən bizimlə bərabər də çalışıb. Fəridin digər o mahnısının adı nədir? Fəridlə mən bərabər Next-də çalışmışam. O heç, o bizimlə, bizdən işləyib VJ kimi. Yəni, növbəti mahnını səsləndirirəm ya yox? Səsləndirirəm. O ikinci mahnısının adı nə idi, təzə mahnısı? Bir dəqiqəm. Fəridin. O, əslində Rusiyalı. O da deyəsən Miroya aiddir, səhv etmirəm. Yox. O mahnı Salut Vera, kaveridir. Bilirəm, yox. Sözlərini Miro yazdı. Miro sözlərini yazdı. Mən girdim stüdyaya, deyirəm, sanla bu hardan fırlatmış. Deyirəm, altına yazmışdır, yox mu amca? İkinci mahnı qoydun. Əli bu mahnından söhbət gedir də, daha nəyə səsləndirirən ki, boşaq? Yox, yox, deyirəm ki, ikinci mahnıya keçək. Üzr istəyirəm. Biz bu videonu YouTube-a yükləyə bilməyəcəyik, başda nəyə spam gələcək. Ən azından ifaçının adını. Nərmin Kəzimbəyli. Kərimbəyova. Bəli, okey, yaxşı. Özü qəşən qızdır, çox bəyir. Yaxşı işləyən qızdır, yeri gəlmişkən, sabah onun ad günüdür, biz onu efir vasitəsilə gəlin bir təbrik edək buradan. Ad günü mübarək, Nərmin, salam buyuruq, sabah ad günüdür. Bəli, təbriklər. Ona baxın. Bax, sənin kameran budur, yenə də göstər. Ay, sol, bəli. Bəli, üçüncü mahnı, oba, okey. Maraqlıdır, biləcək ya, məncə biləcək. Biləcəm. Əgər bütün hər şey dərindən araşdırırsa, niyə də bilməsin? Səsi gəlsin. Səsi gəlsin, bir dəqiqə.
İki dənəsə də sən özün deyir. Yaxşı, yaxşı. Eşitmişsən. Elvin, Mirzazadə. Səsindən tanıdı be. Səsindən tanıdı. Bravo, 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 bravo. Onda hamını tanıyar da. Hə, yox, olsun da marağıdır. Yəni, sadəcə marağıdır. Elə bir o qədər melodiya qıram da, musiqin. Ne canlandırdı musiqidə və mən onu da səsləndirdim. Mən heç bir loqo deyə bilmərəm. SMS-lərimiz var. Samir yazıb bizə: "Salam, axşamınız xeyir olsun. Məni bu gecə sevindirdiniz. Sevincim həddi hüdudu yoxdur. Hiss, yəni Röya xanımı dəvət etdiyiniz üçün təşəkkürlər. Mən onun fanatıyam. Xahiş edirəm, Kəpənəklər mahnısını səsləndirərdiniz." Səsləndirəcək. Birazdan hal-hazırda sizi izləyirəm. Bir də ki, Hiss xanımın saçının rəngi superdir. Hörmətlə Pirallahıdan Samir yazıb bunu bizə. Allah sizi qorusun Röya. Hiss xanım, onun bütün mahnıları, ifaları superdir. Mən onu çox istəyirəm. Bunu onu deməyinizi xahiş edirəm və marağı bizim stikerlərimiz var da. Yəni son zamanlar şeydir. Rəbbim səni qorusun və s.s. hamısını yazıb göndərib bizə. Bir SMS vardır ki, nəhayət ki telefonu əlinizə aldı. Yazır ki, istəsən sən də va Samirə burdan salamlarımı, təşəkkürlərimi bildirə bilərsən. Burdan. Mən bəli. Samir, çox sağ ol, təşəkkür edirəm. Axşamınız xeyir Ay İskəndər. Hiss qonaq gəlib, xoş gəlib. Axır ki götürdünüz telefonu. Hissə qara saç var, daha çox yaraşır. Aha. Yaxşı, mən sabah gəb rəngi öləşəcəm. Yəni belə bir ümumiyyətlə belə bir fikirlər gələndə gəlirəm, sənə deyil, təsir eləyir ya yox, yoxsa öz fikrindən dönmürsən? Yox, yox, təbii ki öz fikrim var, öz fikrimlə dönmürəm. Yəni niyə yaraşmır? Gül kimi yaraşır el dil. Biraz da başqa gözdən baxırım. Pozitiv baxırım. Niyə yaraşmır? Yəni qara desən pozitiv deyil. Əksinə qara. Sonra da düzəltdi. Yox, belə də gözəldir. Onların baxış tərzini demək istəyirəm. Çox da qəşəng yaraşır yəni. Yaraşmır. Yanlar elir, deyirsiz yaraşır. Olur misal üçün, hansısa bir deyək ki, sənin izləyicilərin TikTok dirəmi, estağfurullah. İnstagramda, deyək ki, İnstagramda komentdə yazan var mı? Hansısa tamaşaçılar yazırlar və sən onların dediklərini haradasa nəzərə alırsan. 100% ki, insanlıq da. Yəni, mən də insanam, mən də baxanlı deyirəm. Niyə belə fikirləşirlər görəsən? Niyə də yox, misal üçün? Düzdür, yoxsa yox? Və mən həmişə tənqidlərə qarşı... Tənqidə qarşı açığam, yəni mən tənqid olunursan, yəni. Yəni yox, yəni bu paltar yaraşmadı. Məsələn, burada Svidenyada problem var. Məncə bu mahnı sənin səsinə belə yaxşı oturmuyor. Mən inanmıram ki, Svidenyada nə isə düz olmadığı insan onun kommentdə yazacaq. Yazıblar. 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 O bəlkə belə açıqam fikirlərə mən. Açıqsan. Bu super, super, super. Yəni bir də SMS-lərdən burdan var yenə gəlib. Mən belə də gözəldi yazılı, düzəliş etdilər və çox sevindim saçın rəngi dəyişmə qətiyyən. Yəni indi hal-hazırda hissi ən çox sual gələn suallardan biri saçınızın rəngini niyə dəyişdiniz? Mən elə kəsəcəm, indidən bildirim.
belə oğlan kimi eləyəcəm. Doğrudan? Hə, mən xoşum gəlirdi, bir arada da dəli-dəli şeylər edir. Maraqlıdır. Maraqlı bir obrazdır. Bilmirəm, yəni inam obraz dedi də obraz deyil də. Yəni bu sən özünsən. Özün yəni, mən. Hə, də özünsən, amma maraqlı özünsən də. Yəni belə çıxır. Standart deyil də hər halda. Standart deyil. Mən əminəm ki, hələ belə deyək də, indi düzdür bu pandemiya dövrüdür və s. karantin və s. bu hələ ki tam olaraq açılışmamışıq, hələ tam olaraq konsertlər falan bunlar yoxdur deyə. Əminəm ki, bizim öndə olan ifaçılardan da sənə ən azı mənəvi dəstək olan insanlar da var. İndi kimisi mən bilirəm, azdan çoxdan görmüşəm ki, kimlərsə bunu açıq aydın edirlər, açıq aydın deyirlər ki, mən misal üçün filan ifaçını gördüm. Hı. Əsas da yer gəlmişkən qeyd edim ki, çox xətrini istədiyimiz cənab Qızıl Şləgerdən belə bir addımlar gəlir. Hı. Çəkinmədən rahat təbii ki, kimdən çəkiləcək belə baxanda. Fayq Ağayevdən belə bir addımlar gəlir. Hər zaman çox... istədiyi insanın həqiqətən də zəhmətinə qiymət verib rahatlıqla hansısa bir kanalda olsun fərq etməz, bu radioda olsun və dəfələrlə olub mənim də adım çəkilib istər radioda istər efirlərdə adam dərk edir ki insan doğrudan da bu artıq bir dəstək sayılır. Yəni, çünki o insan özünə güvənən insandır, egoist insan deyil yəni. Hmm. Əgər insan həqiqətən özünə güvənirsə və kiməsə paxıllıq eləmirsə niyə də yox, yəni mən də açıqam deyim, sən yaxşı qızsan, məsələn gözəl qız görünə deyir, ha nə gözəlsən. Mm-hmm. Çünki özümə inanıram və özümlə heç kimi bir tərəziyə qoymuram. Hər hənin öz yeri var. Əla. Belə də insanlar yəni level olaraq üstün olurlar. Amma bəziləri var ki, demirlər də, çəkinlər kənara, kənarda deyirlər ki, biz baxırıq, görürük və s. məqamlar. Açıq aydın nədəsə çəkinirlər, utanırlar. Bilmirəm nəyə görə. Olur, tez-tez. Hissə salam, məncə bu saç çox yaraşır ona. Və digər isimlər də var. Və salam, yəni bu qədər. Yəni çox da, elə çoxsu saçdan bağlı yazır. Ona görə biz o məsələdən uzaqlaşmışıq. Deyəcək nəsə bir və ya deyilməyib sələyin deyənə qədər hansı mövzuya toxuna bilərik, hansı mövzuya özünü toxunmaq istəyərdim, nəyisə bir hansı bir məlumatlı tamaşaçılarına, dinləyicilərinə çatdırmaq istəyərdim, heç nə yəni. Nə olacaq, yenilikləri görəcəklər gələcəkdə. Çox əvvəlcədən danışmağı sevmirəm, düşmür mənə. Deyirəm olacaq, olmur. Deyirəm olacaq, olmur. Olur, olur, bəzən belə bilirik, belə məqamlar olur. Çünki insanlar nəyisə planlaşdırır və onu danışanda gözləyməkdən savayı. Beyin elə düşünür ki, mən artıq bunu etmişəm. Yəni onu artıq etmiş kimi qəbul edir. Beyin artıq onu etmiş kimi qəbul edir. Və indi kimisə düşünür ki, orada nə bilim deyirlər ki, göz pis enerji var. Ayson, həmin o məqamlar var deyə bilmirəm. Mən o dərinliyinə o qədər də varmıram, amma bu statistika bunu göstərir ki, kimsə öz planlarını artıq danışırsa, beyin düşünür ki, mən artıq bunu etmişəm. Ona görə rahat hiss edə bilər özünü və s. Yəni ona artıq hazırlıq, yəni hazırlaşmır da, can atmır çox da hazırlaşmır. Və məsuliyyət artır. Orada azalır. Orada azalır, amma deməyəndə məsuliyyət artır və işləmə həvəsi daha da tükənmir və işləmək istəyir ki, onu doğrudan da reallığa çevirsin və tamaşaçılara. Bir SMS də var. Mən səhərdən bunu soruşacaqdım. Yazıb tamaşaçımız ki, uğurlar sizə, belə saçlarla Mervə Yalçına bənzəyirsiz. Səni ümumiyyətlə tez-tez ki, məsələn, bənzədilər. Mən də deyəcəkdim ki, biraz var. Kim deyir onu? Kim deyir? Yox, tamaşaçımız var. Bir tamaşaçın. Mervə Yalçın. Nara bella bella nara nana. Bildim, TikTok'da yani, açım göstərdirməni. Ümumiyyətlə, var mı elə bir insanlar ki... Söylə bəndi. Yəni, evdə kimsə TikTok'la məşğul da... Deyil, profesional, otur burada. Hə, aydındır, başa düşdüm. Ən azı kimsə var da. Nikaronovru. Dışda Nikaronovru. Deməli, belə, kiməsə oxşadılar səni, ya yox? Göksəl deyirlər. Yox, göksəl yox. Məncə də yox, nə göksəl? Niyə göksəl? Mən eləyirsəm, sizə heç kim oxşamıram. Aysa, bu qədər bilmədim kimdir, söhbət kimdən gedir. Göksəl də tanırsan. Depresiyondayım. Unutuldum, aldatıldım. Onu Aygün xan da oxuyub, düzdür. Aygün daha yaxşı oxuyub. Mən qulaq asmıram. Doğrudan Aygün kəsmalı geçən götürür. Oxuyub bu mahnı. Depresiyondayım. Bir də Hülya Vaxşarın sevdim mahnı. Sevdim məni yollar. Bir də rüyada şeyə geçən ki, oxuyub. Ebru Gündeşim də mansı var. Seviyorum. Anılar inanan inanan. Onu belə qəşəng qoxu. Evrodan qəşəng qoxu. Bax belə. Bizim ifaçılarımızdan yoxdur da. Yes. Bir də onu özümüzə sübut etdik. Sonda tamaşaçılara müraciət elə. Deyəcək sözün varsa, hər halda buyur. Çox sağ olun. Hər kəsə təşəkkürümü bildirəm.
səbirlən axıra kimi baxdıqları üçün mən dəliliklərim. Niyə? Niyə səbirlən? Mən deyərdim ki, sənin tamaşaçıların sevərək izlədilər hal-hazırda. Biraz mən şeyəm də belə. Təvəzzükarlıq edir. Aydındır. Samir Pirallahıdan çox sevinir. Buradan deyib ki, Pirallahıdan Samir. İnanırsınız necə sevinirəm. Yəni, siz mənə salam göndərdiniz. Allah sevindirsin, qardaş sən. Bəli. Bir də, istən bir dənə salam. Bir dənə dedin, Samirə Pirallahıdan. Salam, Samir. Və bax belə, bu qədər. Sevindirdik, qardaşı. Bəli, biz bir məsələyə də toxunduq ki, ümumiyyətlə, hissin mahnıları tez-tez istənilir falan-falan öz yerində. Biz arzu edirik ki, sona qədər, bax, bu tərs və içində qurduğun bir almaz var ki, həmişə səninlə olsun və o almazı heç kəs aşkar etməsin. Nəyə görə? Çünki hissin öz dünyası var və o öz dünyasına görə də o maraqlı gəlir insanlara. Yəni, hamı necə yəni standart ola bilər? Ay, necəsən, necəsən, nə yaxşısın? Necə var elədir? Yəni, bu da yaxşıdır. Yəni, biz sona qədər hissə arzu edirik ki, işləsin, biz həmişə dəstək eləməyə hazırıq. Bizim etə sona qədər çalışdıq, çalışmadıq əslində. İlk əvvəldə necə başladıq, necə sual verdiksə, nə ilə nə cür müraciət edək, elə hissə his kimi müraciət etdik və hansısa bir məqamlara çalışdıq. Toxunmayaq məhz iş barədə, onsuz da biz dəstəyimizi edirik təbii ki, İskəndər demişkən, həm burada, bəli, həm yeri gəlmişkən bayaq Türkiyədən danışmışdınsa, böyük məmnuniyyətlə Türkiyədə TMB kanalına da mahnılarını playlistə əlavə edib göndəririk, dəstək oluruq. Burada var. Söz verin bizi. Hə, sonra mahnılar gedir. Orada var, yəni ki, rəsmi nümayəndəsi Azərbaycanda. TMB-nin salam beləkin, rəsmi nümayəndəsi. Xoş gördük. Xoş gördük. Yəni, bu dəstək dəsində, yəni bu işə olan dəstəkdir, bu zəhmətli olan dəstəkdir. Kimə bu dəstək olursa biz tərəfdən halal-halal xoşu, əsas odur ki, tamaşaçılarını, dinləyicilərini sevindirsin. Biz də sadəcə bunun üçün buradayıq, biz bunun üçün çalışırıq. Və bizim rəhbərlik bizə buna görə böyük bir dəstək durur, ona görə də təşəkkürümüzü bildiririk. Və bir məsələ də var, olan bir şey deyirəm, elə olur ki, dostlarımın arasında həm rus dilli, həm Azərbaycan dillilər var. Bizim ümumiyyətlə sağollaşmamız belədir, yarım saat çəkir. Çox uzun çəkir adətən. Təsəvvür elə ki, mən sadəcə deyəndə ki, bizim efimizdə hissli qonaq və yaxud da bizə baxırlar, elə rus dilli mənim dostlarım deyirlər ki, nə yaxşı, mən o xanımı çox bəyənirəm. Yəni, o tarazlığı qorunmaq da çox çətindir. O vaxtı bir mən var idi. İki əl-ələ sıxır belə yazılıb, üzr istəyirəm, heç vaxt bunu şey eləməzdim. Asektor, rus sektor, ortada Eyyub Yaqubov. Yəni, bizi birləşdirəndirlər də. Yəni, his də hal-hazırda elədir. Yəni, doğrudan, yəni, o iki kütləni bir yerə toplamaq, bravo, əhsən. Yəni, çok sona qədər, bax, bunu sən arzu edirik. Ona görə də... Çünki zövqlə, fərqi yoxdur, sən Azərbaycan bölümündə oxursan. Rus dilində rus bölümündə də bir trek, yoxsa yox. O min yazılı ipaxıdqan. Niyə mən ki? Edirəm, yeni fikirləri açıqlam. Türkçə də eləyərəm, İngiliscə də eləyərəm. Türkçə artıq planda var da. Yəni, Johnny ilə falan da niyə də olmasın? Məncə maraqı var. Johnny də oturub məyə gözləyir. Niyə gözləməsin? Johnny çox səhudisin ki, his gəlib ona mağını oxuyur. Niyə də yox? Niyə də yox? Niyə də yox? Belə pis çıxmasın. İndi Johnny-ni mən Jara festivalında tanıdım. Birinci